Salam uşaqlar, bugünkü dərsimiz olacaq miqyas. Miqyas nə deməkdir uşaqlar? Biz miqyas əsasən xəritələrdə, coğrafiya dərsindən tanış oluruq miqyasa ki, xəritələrdə əsasən miqyasda istifadə olunur. Miqyas kiçiltmə deməkdir uşaqlar. Lori dildə desəm sizə, məsələn biz xəritəni ya qlobusu nəzərdən keçirsək, baxırıq ki, dağlar, çaylar, ölkələr, ərazilər bir kağız parçasının üzərində qeyd olunub da düzdür, xəritədə qeyd olunub. Bəs o böyüklükdə ölkələr ya o uzunluqda çaylar xəritədə necə öz əksini tapır? Kiçiltməklə. Nə deməkdir miqyas? Lori dildə desəm uşaqlar, tutaq ki, bu uzunluqda mənə verilən bir parçanı kiçik bir uzunluqla göstərməkdir xəritədə və yaxud da vərəqdə. Məsələn, sizə deyiləndə ki, bir ev şəkli çək, siz o evin şəklini vərəq üzərində çox kiçik bir formada çəkirsiniz. Düzdür uşaqlar, o böyüklükdə evi biz dəftərə sığışdıra bilmərik ki, onun ölçülərini kiçildirik. Deməli, miqyas kiçiltmə deməkdir. Daha çox xəritələrdə istifadə olunur uşaqlar. Deməli, miqyasda bizim üçün nə lazım olur uşaqlar? Bir, xəritədəki ölçü, xəritədə və ya yaza bilərik buna plandakı ölçü. Bir də bizim olur uşaqlar real, yəni həqiqi ölçümüz. Həqiqi ölçü. İki ölçü vahidindən istifadə edirik uşaqlar. Bir də ki, miqyasdan. Miqyas əsasən, məsələn, bizə necə yazılır? 1/10000 və ya 1/100 yazıla bilər və ya yazıla bilər 1/25000. Bu nə deməkdir? Verilən, istənilən uzunluğun 1000 dəfə kiçiltməsi və ya 100 dəfə kiçiltilməsi və ya 25000 dəfə kiçildilməsi. Həqiqi ölçünün 25000 dəfə kiçildirib plandakı ölçüsünün tapılmasıdır. Və biz uşaqlar iki düsturla işləyəcəyik. Necə? Məsələn, məndən xəritədəki ölçünü istəsə, qısa yazıram uşaqlar, xəritədəki ölçünü məndən istəsə, bunu bu zaman uşaqlar, mən real ölçünü böləcəyəm miqyasa. Məndən istəsə plandakı ölçü, mən plandakı ölçü deyirəm, bağışlayın. Real ölçünü istəsəm məndən xəritədəki ölçümü vuracağım uşaqlar miqyasımı. Necə? Məsələn, gəlin belə bir misala baxaq. Mənə desin ki, xəritədəki ölçüm 3 cm-dir. Miqyasım 1/10000-dir. Məndən istəyir real ölçünü tap. Və real ölçümü uşaqlar metrlə istəyir. Necə taparam? Bir deyiz, bunu düstur da yadda saxlamaq lazım deyir uşaqlar. Real ölçü çox olmalıdır da düzdür. Xəritədəki ölçüdən böyük olmalıdır. Onun üçün real ölçünü tapanda xəritədəki ölçünü miqyasa neyinəyərəm uşaqlar? Vuraram. Yazıram real ölçü bərabərdir. Xəritədəki ölçüm neçədir? 3. Miqyasım neçədir? 10000. 10000-ə vururam. Neçə edir uşaqlar? 30000 santimetr. Düzdür. Məndən cavabı nə ilə istəyir uşaqlar? Metrlə. Bunu da metrə çevirsəm. 1 metrim 100 santimetr olduğu üçün 2 sıfırı silərəm. Neçə eləyəcək? 300 metr. Gəlin uşaqlar, Namazov kitabındakı çalışmalar üzərində işləyək. Bizim üçün daha aydın olsun. Verib ki, miqyası 1/10000 olan çəkilmiş hər hansı şəkildə 3 santimetrlik parça reallıqda neçə metrə uyğundur? Birinci, yazıram. Miqyas 1/10000. Sonra mənə çəkilmiş hər hansı şəkildəki 3 santimetrlik parça reallıqda neçə metr istəyir? Deməli, bu mənim plandakı ölçümdür. Xəritədəki ölçüm mənim 3 santimetrdir. Məndən real ölçünü istəyir uşaqlar. Özdə nə ilə istəyir uşaqlar? Metrlə. Elə bunu deyəsin uşaqlar, bundan əvvəlki yazdığımda elə eyni şeydir. Mən sizə misal olaraq bildirmişdim. Elə uşaqlar, bax, bu misalın eynidir. Namazovda birinci tapışırıq. Real ölçünü necə tapdım uşaqlar? Xəritədəki ölçünü miqyasıma vurdum və nəyə çevirdim? Metrə. Gəlin onda ikinci tapışırıqa baxaq uşaqlar. Birinci imzahını dayaq vermişəm elə. İkinciyə baxaq. Yenə uşaqlar, miqyasımız 1/50000-dir. Xəritədəki uzunluğu, yəni xəritədəki ölçüsü nə qədərdir uşaqlar? Gəlin birinciyə baxaq. 5 cm. Məndən realda olan uzunluğunu istəyir. Real ölçüsünü istəyir. Özdə uşaqlar nə ilə istəyir? Ona diqqət eləmək lazımdır. Metr.
Necə tapıram bunu uşaqlar real ölçünü? Real ölçüm böyük olmalıdır. Mən onu artırmalıyam. Xəritədəki ölçümü vuraydıyam miqyasımı. Bu da bərabər deyiləcək. 250 min santimetr. Çünki santimetrlə verilmişdi xəritədəki ölçüm. Cavabı nəyə çevirməliyəm uşaqlar? Metrə. Metrə çevirsəm 2 sıfırı siləyəcəm. Neçə eləyəcək? 2500 metr. Deməli, mənim real ölçüm 2500 metrdir ki, bunu 50 min dəfə azaldım. Xəritədə 5 santimetr uzunluqda bir parça çəkmişim. Yaxşı, gəl 3-ə baxaq uşaqlar. 3-cü. 2 qəsəbə arasındakı real məsafə 9 kilometrdir. Yəni, real ölçümüz 9 kilometrdir yazaq. Miqyasımız 1 bölü 300 min. Aha. Bizdən nə istəyir? Bu şəhərlər arasındakı məsafə uzunluğu neçə santimetr olan parça yoxdur. Xəritədəki ölçüm istəyir. Baxın, xəritəni istəyir. Yazırıq xəritədəki ölçüm. Sual. Özdə fikir verir. Axırda həmişə. Nə ilə istəyir məndən santimetr? Məndə xəritədəki ölçüm santimetr istəyirsə, uşaqlar, kilometrdən mən keçməliyim santimetr. Necə keçirəm? Tez baxıram. Kilometrdən metrə, metrdən də santimetr yazıram. 1 kilometr neçə metrdir uşaqlar? 1000. 1 metrim neçə santimetrdir? 100. Onda 1 kilometrim neçə santimetrdir? 100 min. Bu da olacaq 900 min santimetr. Uşaqlar, biz dedik ki, xəritədəki ölçünü necə tapırıq? Real ölçümüzü bölürük nəyə? Miqyasa. O da bərabər. Real ölçüm nə qədərdir? 900 min. Bölürəm neçəyə uşaqlar? Miqyasımız neçədir? 300. O da bərabərdir. 5 sıfır burada, 5 sıfır burada silsəm neçəyə eləyəcək? 3 santimetr. Deməli, mənim realda 8 kilometr olan deməli, nədir? Qəsəbə, realda 2 qəsəbə arasındakı məsafə 9 kilometrdir. Mən bunu xəritədə neçə santimetr seçiyorum uşaqlar? 3 santimetr. Eyni ilə uşaqlar 1 bölü 50 mində də. Eyni qaydanı artıq özünüz tətbiq eləyə bilərsiniz. Dördüncüyə baxaq. İki məntiqə arasındakı həqiqi məsafə, yəni real məsafə, real ölçümüz 5 kilometr. Xəritədə isə bu məsafə 20 santimetrdir. Xəritədəki ölçümüz də nə qədərdir? 20 santimetrdir. Məndən miqyasımı istəyir. Miqyası necə tapırıq uşaqlar? Miqyas. Xəritədəki ölçünün real ölçüyə olan nisbətinə bərabərdir. Gəlin biz real ölçümüzü çevirək santimetrə. Neçə olacaq uşaqlar kilometri santimetrə çevirsək? 5-in yanında neçə sıfır? 5 dənə 500 min santimetrdir. Xəritədəki ölçümüzü də verib nə qədər? 20 santimetr. Miqyası tapmaq üçün xəritədəki ölçünün real ölçüyə nisbətidir, düzdür. Biz asan yolla işləyək uşaqlar. 500 mini gəlin bölək 20-yə. Sıfırlar ixtisar gedər. Burada da 50-ni 2-yə böləndə eləyər 25. Yəni necə sıfır qoyarıq? 3-də. Düzdür. Onda miqyasımız neçə olur? 1 bölü 2 25 min. Əslində uşaqlar biz belə yazmalıydıq bunu. 20-nin nisbəti 500 minə eyni cavabdır. Burada 1 qalar. Burada da qalar neçə? 25 min. Alınır neçə? 1 bölü 25 min. Yəni 1-in 25 min olan nisbət. Sonra gəlin 5-ci misala baxaq uşaqlar. Deməli, planda otaq tərəfləri 4 cm və 3 cm olan düzbucaqlı şəkildədir. Aha, bu düzbucaqlımız plandakı ölçüsüdür. Yəni, bu xəritədəki ölçüsüdür uşaqlar. Yazıram 4 santimetr və 3 santimetr. Xəritədə belə verilibdir. Mənə deyir ki, miqyasımız da, yazaq buradan, miqyas 1 bölü 200. Yəni, bunun tərəfini 200 dəfə azaldıbdır. Məndən otağın real ölçülərini istəyir. Həqiqi ölçüsünü istəyir. Həqiqi ölçüsünü məndən istəyir. Uşaqlar, biz həqiqi ölçünü, real ölçünü tapanda nə inirdik? Xəritədəki ölçünü, miqyasımıza nə edəməliyik? Vurmalıyıq. Vuraq uşaqlar. Mənim plandakı ölçüm neçədir? 4. Miqyasım neçədir? 200. 4-ü 200-ə vursaq neçə edəcək? 800.
Deməli, həqiqi həyatda uzunluğu nə qədərdir? 800 cm. Eninə baxaq. 3-ü vuracağım 200-ə. Neçə eləyəcək? 600. Deməli, həqiqi həyatda da, real həyatda da eni nə qədərdir? 600. İstəsəz uşaqlar metrə də çevirmək olar. 8 metr, 6 metr. Sadəcə cavaba baxıram ki, ölçülərini metrlə istəmiyib, deyilə santimetrlə olaraq da qalsın. Sonra uşaqlar, gəlin 6-ya baxaq. Əkin yeri uzunluğu 1200 metr, eni 480 metrdir. Düz bucaqlı formasında bir əkin yerimiz var uşaqlar. Uzunluğu 1200-dür. Aha. Eni də 480-dir. Aha. Deyir ki, düz bucaqlı şəklindədir. 1 sm ölçü reallıqda 80 metrə uyğun gəlirsə, bu əkin sahəsinin planda ölçüləri neçə olacaq? Deməli, bu bizim uşaqlar həqiqi ölçülərimizdir. Həqiqi ölçümdür ki, mənim uzunluğu 1200 metrdir, enim 480 metrdir. Bu mənim həqiqi ölçümdür. Məndən deyir ki, bu düz bucaqlının plandakı ölçüsünü necə taparam? Xəritədəki ölçüsünü. Düzdür. Mənə verir ki, hər 1 santimetrim reallıqda neçə metrə uyğundur? 80 metrə. Onda 1200 metrim uşaqlar neçə santimetrə uyğun olur? Bunun üçün mən uzunluğunu da 80 dəfə azaldacağım, enini də 80 dəfə azaldacağım. 1200-ü bölsək 80-ə, sıfırları silsək 15 eləyər də düzdür. Deməli, bunun uzunluğu nə qədər olacaq? 15 santimetr. Enini də tapmaq üçün 480-i böləcəyik 80-ə, bu da eləyəcək 6. Bu da olacaq 6 santimetr. Deməli, uzunluğunu 1200-ü böldük 80 elədi 15 santimetr. Enini də böldük elədi 6 santimetr. Digərinə baxaq uşaqlar. 7-yə baxaq. Deməli, belə bir bizim uşaqlar perimetr verilib və burada belə kibrit çöplərindən istifadə olunubdur bunun tərəflərində. Mənə deyir ki, hər kibrit çöpü reallıqda 30 metrdir. Yəni, bir dənə kibrit çöpü 30 metrdir. Gəlin, baxaq görə uzunluğunda neçə kibrit çöpü var. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 dənə kibrit çöpü uzunluğunda. Eninə baxsaq, 1, 2, 3, 4, 5. 5 dənə də kibrit çöpü uşaqlar enində. İndi uşaqlar, bizə nə deyir? Mənə deyir ki, bir dənə kibrit çöpü, yəni verilən bir kibrit çöpünün uzunluğu nə qədərdir? 30 metr. Düzdür. Onda mənim düz bucaqlımın uzunluğunda 9 dənə kibrit çöpü varsa, mən 9-u vuraram 30-a. Nə qədər eləyəcək? 270 metr. Enində necə kibrit çöpü var? 5. Onda 5-i də vuraram 30-a. Uzunluğu enim nə qədər olar? 150 metr. Məndən bu bağın perimetrini istəyir. Düzdür, reallıqda istəyir özdə. 270-in üzərinə gəlirəm uşaqlar. 150 vuraram 2-yə. Bu da eləyər 420. Onu da 2-yə vursam eləyər 840 metr. 8-ə keçək. Meyvə bağı planda tərəfləri 10 cm və 8 cm olan düz bucaqlı şəklindədir. Çəkək. 10 cm-dir və 8 cm-dir. Aha. Bağın uzunluğunu reallıqda, eyni bağı çəkirəm uşaqlar. Uzunluğu reallıqda nə qədərdir? 600 metr. Mənə deyir, onun eni neçə metrdir? Uşaqlar, 10 cm-dən neçəyə gəlib uzunluğu? 600 metrə. Necə taparam? Görüm, neçə dəfə artıbdır bu? 600 metri santimetre çevirsəm uşaqlar, eləyəcək 60 min santimetr, düzdür. Mən onu böləcəm 100-ə. Görüm hələ, bu neçə dəfə artıb? 6000. Deməli, bağın uzunluğunu 6000 dəfə artırıblar, eləyib də 600 metr, düzdür. Uzunluq, ümumiyyətlə uşaqlar, miqyasda verilən hissələrin hamısı
eyni uzunluq qədər artar və ya azalar. Məsələn, birində miqyası sən 1/500, birində miqyası 1/100 qoya bilməzsin. Əgər bir xəritədə miqyas 1-dən olur ki, bütün uzunluqlar eyni miqyas qədər azaldılır və ya artırılır. Ona fikir vermək lazımdır. Yəni, mən uzunluğu 6000 dəfə artırmışamsa, mütləq enini də eyni eləməliyəm. Yəni, 8-i vurmalıyım neçəyə? 6000. Bu da eləyəcək. 480 1000 santimetr. O da eləyəcək. 480 metr. Uzunluğumuz neçə olacaq? Enimiz 480 metr. Və ya asan da necə işləyə bilərik? 600-ü 10-a bölürəm 60. Deməli, bu 60 dəfə artıb. Deməli, onda eni də 60 dəfə artacaq. 800-ü də 60-a vursam. 480. Sonra uşaqlar, 9-cu tapşırığa baxaq. Düzbucaqlı şəkilində olan yerin plandakı ölçüləri bu da ona oxşuyur uşaqlar. Bura eləyir 6 cm. Bura eləyir. Bir dəqiqə. Yox, uzunluğu 10, eni 6 cm-dir. İndi reallıqda istəyir bizdə. Reallıqda bu dəfə eni 48 metrdir. Məndən nəyi istəyir uşaqlar? Sahəsini. Uzunluğunu tapmalıyam ki, sahəsini tapmalıyam. Baxıram uşaqlar. 6 cm-dən neçəyə gedib də 48 metrə? Neçə dəfə bunu artırıblar? Tez. 48 metri çevirəm santimetrə. 4800 santimetr. 4800-ü də bölsəm 6-ya eləyəcək 800. Düzdür. Deməli, en neçə dəfə artdı? 800 dəfə. Neçə elədi? Başla. 6 cm deyil, 800 dəfə artırıb 48 alıb. Deməli, onda uzunluğu da mən 800 dəfə artırmalıyam da. Onu vurmalıyam neçəyə? 800-ə. Eləyəcək 8000 santimetr. Yəni 80 metr. Deməli, eni də nə qədərdir? 80 metr. Bir daha deyirəm, asan yolla da işləmək olar. 6-nı neçə dəfə artırıb 48 eləyib? 8 dəfə. Onda onu da 8 dəfə artırıb. 80 yazaydım. Sadəcə, vahidlər fərqli olduğu üçün uşaqlar. Geniş şəkildə də yazıram ki, tam aydın olsun sizə. Sahəni necə tapır uşaqlar? 48-i vuracaq, 80. Bu da bərabərdir. 0, 4, 6 yadda, 32-də üstün 6 yazısı uşaqlar ilə 3840 kvadrat metr. 10-cu suala baxaq uşaqlar. Miqyası 1/300 olan planda miqyasımız 1/300. Yəni, hər nədirsə bunun 300 dəfə azaldıblar. Bostanın uzunluğu, bu da bizim bostanımız. 30 cm-dir, eni 20 cm-dir. Miqyası 1/300 olan planda bu bostanın uzunluğu və eni nə qədər olacaq? Bu mənim xəritəmdir, düzdür. Mən bunu bu plandakı ölçümdür. Gəlin, biz bunu bir real ölçüsünü tapaq. Görək, bunun real ölçüsü nə qədərdir? Nə qədərdir uşaqlar? 30. Plan miqyasım nə qədər? 300. Real ölçünü tapanda nəyi eləməliyəm? Artırmalıyam. 30-u vuracaq 300-ə. Neçə eləyəcək uşaqlar? 9000 santimetr. Düzdür. 9000 santimetr. Gəlin, enini tapaq. 20-ni vuraq 300-ə. Bu da eləyəcək uşaqlar? 6000 santimetr. Deməli, eni də neçədir? 6000 santimetr. Deməli, həqiqi həyatda 9000 santimetrmiş ki, bunun planda 30 santimetrə yendiriblər. Yəni, 300 dəfə azaldım. İndi mən tapdım ki, mənim real ölçüm 9000 santimetr ilə 6000 santimetr. Mənə deyir ki, miqyası 1/200 olsa. Bax, bu da ikinci misalımız kimi işləyək buradan. Mənə deyir, miqyası 1/200 olsa, həmin bu bostan, bostanın uzunluğu nə qədər tapmışdıq? 9000 santimetr. Enini də tapmışdıq? 6000 santimetr. Deyir, bunu mən plandakı ölçüsün necə eləyərəm? Miqyası dəyişir. Plandakı ölçüsünü tapanda azaldırıq da. Düzdür, xəritədəki ölçü azaltma olmalı. Onda mən plandakı ölçümü nəyə bölməliyəm uşaqlar? Miqyasıma. Düzdür. Onda 9000-i böləcəyik 200-ə. Bu da bərabər. 2-0, 2-0 getdirsə neçə eləyək? 45. Neçə eləyəcək? 45 santimetr. 6000-i də bölsək 200-ə.
2 0 getsə 60-da 2-yə bölsən neçə eləyəcək? 30 sm. Fikir verin uşaqlar, miqyas dəyişildiyinə görə burada 1/300 idi, 20-yə 30 idi uzunluğu və eni. Burada miqyasımız 1/200 olanda 30-a 45 oldu. Yəni ölçülər dəyişir. Miqyas dəyişdikcə ölçülərimiz də dəyişir. 11-ci suala baxaq. Nə deyir 11-ci sualda uşaqlar? Planda park tərəfi 4 metr olan kvadrat şəklindədir. Deməli, mənim parkımın tərəfi 4 sm-dir. Aha. Miqyasımız da 1/5000-dir. Leyla hər səhər bu parkın ətrafında 3 dəfə qaçırsa, onun qaçdığı məsafə nə qədərdir? Leyla bu parkda qaçırsa uşaqlar, mən bu parkın real ölçüsünü tapmalıyam da, düzdür. Leyla xəritədəki ölçü üzərində qaça bilməz ki, bu bunun uşaqlar xəritədəki ölçüsüdür, plandakı ölçüsüdür, düzdür. Biz bunun real ölçülərini tapmalıyıq. Biz də bilirik, real ölçünü tapanda artırırıq, düzdür uşaqlar. Xəritədəki ölçünü miqyasımıza vurmalıyıq. 5000-i vuracaq 4-ə. Neçə eləyəcək? 20000 sm. O da bərabərdir uşaqlar. Metrə çevirsək, neçə metr eləyəcək? 200 metr. Düzdür. Deməli, bizim parkımızın tərəfi, kvadrat formalı olan parkımızın bir tərəfi 200 metrdir. Düzdür. Tapdıqca 200 metrdir. Aha. Leyla hər səhər bu parkın ətrafına qaçırsa, mən birinci parkın perimetrini tapım. Görün, bu parkın perimetri nə qədərdir? 200-ü vururam 4-ə neçə idi? 800 metr. Leyla da 3 dəfə qaçırsa, 3-ə vuraram, eləyəcək 2400 metr. Deməli, Leyla hər səhər 2400 metr məsafə qaçırır.